Ben derciyim. Güzel paltarlar tikirəm. Yaxşı peşədir dərcilik. İstərsən lan palto tik. Hamı sənə usta deyir. Sənə paltar tikdirir. Onlar biraz incə işdir deyənə biraz vaxt aparır. Bir gün gedir bax buna. Günlərdə hazırlayıram, elə öz qızlarına ən çox, balaca olanda da olarsın, tikirdim. Sonra xoşlayırdım ona, qızlarıma ayaqqabılar tikirdim, evdə giyinməyə. Onların üstünü bəzəyirdim. Sonradan yavaş-yavaş da iğruşkalarını da özüm tikməyə başladım.